Əvvəla mən başda Siyavuş müəllim, Eldar İbrahimov, Fadır Əcəbli, bunlar olmaqla hamısına təşəkkür edirəm ki, hərdən xalqı güldürürlər. Xalqın zaten yaşamı, yaşayış tərzi, problemlər əlindən gülməyə bir yumora ehtiyacları var. Bunlar onu təmin edirlər. Əslində, millət vəkilliyini və yaxud da təmsil olunduqları qurumun idarəçiliyindən daha çox insanların gülməyinə, yumoruna səbəb olurlar. Milli Məclisin Komitə sədri Eldar İbrahimovun dediyi fikirlər sosial şəbəkələrdə müzakirəyə səbəb olub. Eldar İbrahimov hakimiyyətə tərəf keçən sabiq müxalifətçiləri düşmən adlandırıb. AK Partiya sədri Tural Abbaslı Eldar İbrahimovun bu fikirlərinə eyni zamanda son günlər Milli Məclisin deputatlarının sosial şəbəkələrdə müzakirəyə səbəb olan açıqlamalarına münasibət bildirib. Həmçinin partiya sədri bir neçə deputata xalqa tez-tez güldürdükləri üçün təşəkkür edib. Ümumiyyətlə bu məsələ Eldar İbrahimovun müsahibəsi başdan ayağa biabırçılıqdır. Yəni bunu istəsə cümlə-bə-cümlə bunu analiz edib bu adamın və yaxud da bu adamın təmsil elədiyi təfəkkürün nə qədər geridə qaldığını, nə qədər bolşevik düşüncəli olduğunu, nə qədər belə deyək də bir ibtidai icma quruluşunda qaldığını göstəricisidir. Burada müxtəlif nüanslar var. Bir, adam deyir ki, biz pul verib satın alsaydıq. Birinci, bu nə anlayışdır? Kim pul verirsən, nəyə alırsan, bu əmtə deyil, bu canlı insanlardır, bu siyasi mövqeylərdir. Deməli, bununla o etiraf edir ki, kimlərəsə pullar verilib və rüşvətlər verilib, onların mövqeyi satın alınır. Düzdür mü? Yəni, onda sual doğulur, bu pulları sən hardan almışsan? Özünün məvacibin, yəni millət vəkili kimi məvacibin 2500 manat civarındadır. Tutalım, bir 600-700 manat da üstünə gələk. Komitə rəhbəri kimi. Bu, nə ilə almışsınız bunları? Demək, büdcənin pulunu, yəni iqtidar elitasının nümayəndəsi, 91-lərin nümayəndəsi etiraf edir ki, biz büdcənin pulunu siyasi aponentlərimizi almaq üçün istifadə edirik. Bu, bir biabırçılıqdır. İkinci biabırçılıqdır. Deyir ki, biz tərəfə keçənlər çoxlu pul qazandılar. Hətta deputat oldular. Yəni, tutalım kimsə bir siyasi bir partiya mı, bir figur mu, mövqeyini dəyişir. Ola bilər siyasi baxışlar dəyişir, planlar dəyişir, olur, bu qeyri-adi bir şey yoxdur. Bu mövqeyini dəyişdiyinə görə necə pul qazanır? Bir şirkətdən başqa şirkətə mi keçdi? Bir holdingdən başqa holdingə mi keçdi? Yəni bu nədir? Bu siyasət yoxsa alverdir, bazardır, bir bazardan başqa bazara keçib. Yəni burada Eldar İbrahimovun müsahibəsindən belə başa düşülür ki, bizdə burada yaxşı bazar var, gəlirlər burada pul qazanırlar və biz onlara deputat veririk, deputat mandatı veririk. Hansı ki, özü deməli bu ifadə ilə etiraf edir ki, deputatlar seçkili yox, təyinatlı orqandır. Demək, onda özü hakimiyyətin illərdir yürütdüyü ki, xalqın iradəsi ilə parlament formalaşır, o siyasəti inkar eləyir. Ki, yəni biz bunu təyin edirik. Yəni, bu adam sonra deyir ki, düşməndilər, onlarla eyni masa arxasında oturmaq. Bu nə kafanın, bu nə 21-ci əsrdə, bu Azərbaycan kimi qəliz bir siyasi vəziyyətdə, Qarabağ kimi problemi olunan, ümumiyyətlə, regiondakı vəziyyət nəzərə alıb, müxalifədə düşmən demək, yəni normal bir dövlətlərdə bu ifadəni kim işlətsəydi, həmin adamı siyasətdən kənarlaşdırardılar ki, qardaş, get kartoşkanı və yaxud da soğanını sal. Yəni, bunun başqa izahı yoxdur. Get, alver-ver elə, biznesini elə. Yəni, bunun başqa, bu bir abırçılıqdır, bu rəzillikdir. Belə bir, baxın, tək bu deyil. Bugünkü parlament 125 deputatın ən azı 80-90%-i bu Eldar İbrahimovun vəziyyətindədir. Görün, vəziyyət nə yerə çatıb ki, nə həddə çatıb ki, adam komitə rəhbərdir və bunun çıxışını artıq hakimiyyətin prezident aparatının prezident köməkçisi inkar edir ki, o bizim adımızdan danışmır. O öz adından danışır. Onda sual doğru, bu sizin adınızdan danışmır. Kimin adından danışır? Onda istifa versin, çıxardın partiyadan, parlamentdən məsələsini qaldırın. Yəni, bugün o dediyimiz kimi 125 deputatın 70-80%-i, bəlkə də 90%-i bunun vəziyyətində olduğu üçün bu parlament də dövləti bugünə qoyub. Baxın, bu kafalı, bu düşüncəli insanlar bu dövləti idarə edir. Biz satın aldıq, satın alsaq, düşməndilər, bunlarla eyni masada oturmaq olmaz. Dünən də hələ Hadir Əcəbli, səhv eləmirəmsə, müsahibə verir ki, biz prezidentin çörəyini yeyirik, filan elə bil ki, prezident buna şəxsi cibindən məvacib verir. Hələ bu, Sosial Hüquq Komitəsinin rəhbəridir, bu adi deputatlar deyil, bunlar komitə rəhbərləridir.
Yəni adam etiraf eləyir ki, yəni demokratik quruluşu inkar eləyir. Dolayısıyla iddia eləyir ki, biz monarxik bir dövlətdəyik və şahın və yaxud da prezidentin çörəyini yeyirik. Yəni o oradan qazandığı pulun büdcədən yox, xalqın büdcəsindən yox, kimlərinsə cibindən gəldiyini ifadə eləyir. Yəni bu düşüncəli insanların idarə elədiyi dövlət bundan artıq ola bilməz. Yəni belə düşüncəli, belə geri qafalı insanların təmsil olunduğu parlament çox getməməlidir, gedə də bilməz. Yəni bu bir abırçılıqdır. Mən düşünürəm ki, tez bir zamanda Yeni Azərbaycan Partiyası da, iqtidar düşərgəsi də buna yəni sözdə yox, hüquqi və siyasi qiymət verməlidir. İstər Eldar İbrahimovun müsahibəsinə, istərsə də Hadir Əcəblinin. Yəni Oktay Əsədovun bir dəfə qəşəng bir sözü olmuşdu. Deyir də qaç danışmayın da. Danışırsınız, özünüzü batırırsınız, danışmayın da. Yəni bugün bunların, bu deputatların niyə debata gəlmədiyi, niyə ictimaiyyət qarşısına çıxmadığı da bunların danışdıqlarından bilinir. Yəni danışdıqca batırlar.